Abdullah Şaiq adın Azərbaycan Dövlət Kukla Teatrının aktyoru Cavid Telmana ağır itki üz verib. Onun qardaşı vəfat edib. Sənətçinin ailə üzvü ürək tutmasından dünyasını dəyişib. Allah rəhmət eləsin. Şamax İsmayıllı yolunda uzun tıxac yaranıb. Bunu əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Məlumata görə, qəzaya səbəb yol nəqliyyat hadisəsi olub. Bundan başqa Şamaxıdan Bakıya gələn istiqamətdə də sıxlıq müşahidə olunub. Buna isə paytaxt sakinlərinin bayram tətilində Bakıya qayıtması səbəb olub. Vay, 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 vay.